Ten Hag'u kuşu. Biri vardı, biri yoxdu. Üç qaz vardı. Onlar çox mehriban dost idilər. Heç vaxt bir-birini incitməzdilər. Həmişə bir yerdə olardılar. Bu qazlar böyük bir gölün sahilində yaşayırdılar. Günlərinin çox hissəsini ya üzməklə, ya da uçmalı keçirirdilər. Bir gün qazlar göldə bir ququşu ilə rastlaşdılar. Quşun gözəlliyinə valeh oldular. Onun bəyaz tükləri dostları heyran etdi. Onlar bu gözəl quşla tanış olmaq üçün ona yaxınlaşdılar. Necə də gözəldir, deyə dostlardan biri heyranlıqla ucadan dilləndi. Ququşu özünü eşitməməzliyə vurdu. Sonra saymazyan oradan uzaqlaşdı. Onun bu hərəkəti dostların qəlbinə toxunsa da, heç nə demədilər. Aradan xeyli vaxt keçdi. Tənha ququşun davranışında heç nə dəyişmədi. O yenə tək tənha göldə üzür, heç kimlə bir kəlmə də olsa danışmırdı. Dostlar onu öz dəstələrinə qoşmaq üçün daha bir cəhd göstərdilər. Onlar ququşuna yaxınlaşıb soruşdular. Bugün gəzintiyə çıxacaq, bizimlə gəlmək istəyirsən? Yox, istəmirəm, sizin köbut səsiniz var, lələkləriniz də çirklidir. Gözəl bir quşun belə acıdil olması qəribə idi. Ancaq dostlar yenə də bir söz demədilər. Qış gəlmişdi. Gölün suyu çox soyuq idi. Donmamaq üçün tez-tez hərəkət etmək lazım idi. Buna görə dostlar çox vaxt səmada olurdular. Bu axşam da uzun uçuşdan sonra gölə qayıtdılar. Axşam düşəndə bir-birinə sığınıb yatdılar. Sabah açılanda qazlar dəhşətli bir mənzərə ilə qarşılaşdılar. Tənha ququşu soyuqdan heykəl kimi hərəkətsiz qalmışdı. Gözlərini aça bilmirdi. Dostlar tez ona kömək etdilər. Ququşunu aralarına alaraq qaçmağa başladılar. Qaçdıqca qazların nəfəsi ququşunu isidirdi. Tənha ququşu gözlərini açdı. Sonra qanadlarını hərəkət etdirdi. Qazlara baxıb təəccüblə soruşdu. Mənə nə olmuşdu? Dostlar cavabında dedilər. Bu soyuqda hərəkətsiz qalmaq olmaz. Səni tapmasaydıq, dona bilərdin. Əgər sənin də dostun olsaydı, bu vəziyyətə düşməzdin. Tənha ququşu bu sözləri eşidib utandı. Lovğa hərəkətlərinə görə üzr istədi. O gündən qazlarla dost oldu. Onlar birlikdə mehriban yaşamağa başladılar. Bir-birlərinə dayaq oldular.